Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Studiyada Leyla Cavaddır, əvvəlcə anonslar. İranın cənubundakı Bəndər Abbas şəhərindəki Şəhid Rəcai limanında baş verən partlayış nəticəsində ölənlərin sayı 28-ə çatdı. Dəhşətli partlayışa səbəb nədir? İddiaları Tehrana birbaşa bağlantıda şərh edəcəyik. Azərbaycanın dövlət sərhədini pozmağa cəhd göstərən 7 nəfərdən biri zərərsizləşdirildi. 3-ü saxlanıldı. Əməliyyatın detalları az sonra. İsrail ordusu Qəzza zolağında qaçqın düşərgəsini bombaladı. Təmas isə Misir rəsmiləri ilə Qahirə danışıqlarında yekun tələblərini irəli sürdü. Təl-Əvivin cavabı nə oldu? Kanadada sürücü avtomobili kütlənin üzərinə sürdü. 9 nəfər həyatını itirdi. Hava kəskin dəyişir. Şimşək çaxacaq, dolu düşəcək, çaylardan sel keçəcək. Əhaliyə xəbərdarlıq edildi. İndi isə daha ətraflı. İran İslam Respublikasının prezidenti Məsud Pezeşkiyanın Azərbaycana rəsmi səfəri planlaşdırılır. Səfər ərəfəsində İran prezidenti Azərbaycan televiziyasına ekskluziv müsahibə verib. ASTV xəbər müsahibədən bir hissəni təqdim edir. Səfər çərçivəsində Azərbaycan prezidenti Cənab İlham Əliyevlə ilk görüşümüz baş tutacaq. Təbii ki, hər kəsə çox maraqlıdır iki liderin müzakirə edəcəyi əsas məsələlər nələr olacaq və sizin fikrinizcə bu dialoq gələcək əməkdaşlıqda dönüş nöqtəsi ola bilərmi? دو برادر و دو همسایه با هم چیکار میکنن؟ İki qonşu və qardaş birbiriyle nə etməlidir? ما هر tavan və məharəti ki Bizim malik olduğumuz bütün potensial və qabiliyyətlər iqtisadi cəhətdən sənaye, elm və digər sahələrdə və ticari və sənəti ölkələrimiz arasında sağlam əlaqələrin yaradılması üçün əl-ələ verib deməli əməkdaşlıq edə bilərik. زندگی آرام و ارتباطات سالم برقرار بشه. ما ایران رو سرزمین دوم آذری ها میدونیم. هر وقت قدمشون به خاک ما برسه mübarək xahin daş. Biz İranı Azərbaycanlıların ikinci vətəni hesab edirik. Ayaqları bura çatarlarsa biz bunu mübarək hesab edəcəyik. İran prezidenti Məsud Pezeşkiyanın Azərbaycan televiziyasının geniş müsahibəsinə bugün həftə analitik proqramında baxa bilərsiniz. Azərbaycan Xarici İşlər Nazirliyi Bəndər Abbas şəhərində limanda baş verən partlayışla bağlı İrana başsağlığı verib. Bu barədə Xarici İşlər Nazirliyinin X hesabında paylaşım edilib. Şəhid Rəcai limanında baş verən dağıdıcı partlayış bizi dərindən kədərləndirdi. Həlak olanların ailələrinə və yaxınlarına, eləcə də İran xalqına və hökumətinə dərin hüzünlə başsağlığı verir, yaralılara şəfa diləyirik deyə paylaşımda bildirilib. Xəbər gündəminin prioriteti İrandakı dəhşətli partlayışdır. Hadisə nəticəsində ölənlərin sayı 28 nəfərə çatıb. Onlardan ikisi qadındır. Yaralıların sayı isə 1100 nəfəri ötüb. Təyyarələrin də cəlb olunduğu yanğın söndürmə əməliyyatları davam edir. Hazırda alovun 80% söndürülüb. Ehtimal olunur ki, partlayışa səbəb kimyəvi maddələrin düzgün saxlanılmamasıdır. Hökumət mənbələri isə bildiriblər ki, partlayışın əsl səbəbi hələ dəqiqləşdirilməyib. İndi isə biz İrana bağlanırıq. Müxbirimiz Əkbər Qarabağ Tehrandan hadisənin təfərrüatlarını bizə danışacaq. Əkbər, sizi eşidirik. Buyurun. Bəli, dünən günorta saatlarından itibarən Rəcai limanında başlayan yanğının hələ də qarşısı alına bilməyib. Bugün səlahiyyətlilər bir neçə səfər yanğının nəzarət altına alınmağa başladığını bildirsə də yeni konteynerlərin partlaması ilə birlikdə yanğın yenidən alevlənib. İran bu məsələ ilə bağlı Rusiyadan da kömək istədi və Moskva yanğının söndürülməsinə kömək etmək üçün İrana bir neçə təyyarə göndərməyi qəbul etdi. Prezident Məsud Pezeşkiyan da Rəcai limandakı baş verən bu partlayışla bağlı son vəziyyəti araşdırmaq üçün bir neçə dəqiqə əvvəl
o bölgəyə doğru hərəkət elədi. Açıqlanan son məlumata görə indiyədək 28 nəfər bu hadisə ilə bağlı həyatını itirib, 900-dən də çox insan yaralanıb. Əlbəttə bu rəqəmlər hər an da arta bilər. Partlayış o qədər güclü olub ki, hətta kilometrlərcə uzaqdakı evlərdə və maşınların şüşələri belə sınıbdır. Partlayışların dəqiq səbəbi bilinməsə də ilkin məlumata görə hadisə liman ərazisində saxlanılan və içində təhlükəli kimyəvi maddələr olan konteynerlərin partlaması nəticəsində baş verdiyi düşünülür. Konteynerlərin içində dəqiq olaraq nəyin olduğu bilinmir. Lakin havaya qalxan dumanlara və tüstülərə baxıldığında bunun içində kimyasal maddələrin olduğunu görə bilməkdəyiz. Konteynerlərdə raket istehsalında üçün istifadə edilən kimyəvi maddələrin olduğunu iddia edənlər də var. Fəqət Müdafiə Nazirliyi sözcüsü günorta radələrində yaptığı açıqlamada bu məlumatın dəqiq olmadığını və konteynerlərin içində hərbi məqsədli istifadə olunabiləcək hər hansı bir maddənin olmadığını bildirdi. Sözü gedən limanda baş verən partlayış və yanğın sonrasında bölgədəki məktəblər və idarələr bugün bağlanıb və bunun səbəbi kimində havaya yayılan dumanlar göstərilir. Ayrıca bu ildə, sözü gedən ildə də 3 gün boyunca matəm ilan edildi. Təşəkkür edirik Əkbər, sizdən son məlumatlara görə biz isə davam edirik. Ermənistanda faşizm meyilləri artmaqdadır. Faşizm üzərində qələbənin 80-ci il dönümü ərəfəsində bu daha aydın görünür. Bu arada ölkənin sabiq prezidenti Serj Sarkisyan növbəti dəfə qalmaqallı açıqlaması ilə gündəmə gəlib. O, hakimiyyəti istefaya səsləyib. Ermənistan ordusunda da işlər yaxşı getmir. Erməni mediasında 2-ci Dünya müharibəsinin qurbanlarının şərəfinə ucaldılmış abidələrin sökülməsi məsələsi gündəmə gətirilib. Bu barədə radikalçı mövqeləri ilə seçilən Müjdə İctimai Birliyinin üzvləri şəxsi internet platformalarında çağırış ediblər. Onlar İrəvan şəhərinin mərkəzi ilə yürüş edərək ölkə ərazisindəki abidələrin may ayının 9-na qədər sökülməsini tələb ediblər. Ermənistanın sabiq prezidenti Serj Sarkisyanın isə ritorik və gülünc bəyanatları medianın gündəminə düşüb. Hakimiyyətə qayıtmaq fikrini gizlətməyən Xocalı cəlladı, talançı, rüşvətxor hakimiyyətin sonunun çatdığını bildirib. Bunu artıq onlar da hiss edirlər. Düşünürəm, könüllü surətdə özləri çıxıb getsələr daha məqsədə uyğun olar. Əks təqdirdə sərt və qətiyyətli addımlar ataraq geniş miqyaslı etirazlarla bunu biz reallaşdıracağıq, deyə Sarkisyan əlavə edib. Bu arada Ermənistan ordusu öz əməllərinin ağır acısını yaşamaqda davam edir. Belə ki, Zəngəzur bölgəsində sərhəd qoşunlarında xidmət aparan daha bir hərbiçi minaya düşərək ölüb. Oxşar hadisə Qazax rayonu ilə həmsərhəd bölgədə də baş verib. Burada göbələk yığmağa gedən mülki şəxs piyada əleyhinə minaya düşərək ağır xəsarət alıb. Aydın Arazdəyənli, Əli Rızayev, Çinarə Qambayeva, ASTV xəbər. İsrail ordusu Qəzza zolağının mərkəzində yerləşən Brej qaçqın düşərgəsini bombalayıb. Əsas zərbə Makademiya ailəsinə məxsus evə endirilib. Nəticədə 3 Fələstinli həlak olub. Bu arada Həmasın nümayəndə heyəti Misir rəsmiləri ilə görüşdən sonra Qahirəni tərk edib. Misirin təhlükəsizlik mənbələrinin məlumatına görə Həmas 5 illik atəşkəs müqabilində girovları azad etməyə razılaşıb. Lakin İsrail tərəfi hələlik təklifə cavab verməyib. Əl-Qahirə telekanalının məlumatına görə isə Həmas İsrail qüvvələrinin tamamilə Qəzzadan çıxarılması və anklava humanitar yardım yolunun açılmasını tələb edir. Gündəliyə Qəzzanı idarə etmək üçün komitə yaradılması da daxil edilib. Times of Israel qəzetinin yazdığına görə İsrail komandanlığı danışıqlar dalana dirənəcəyi təqdirdə Qəzzada hərbi əməliyyatları genişləndirəcək. Fələstin lideri Mahmud Abbas yaxın silahdaşlarından olan Hüseyn Əl-Şeyxi öz müavini və potensial varisi elan edib. 65 yaşlı Hüseyn Əl-Şeyx Fələstin Azadlıq Təşkilatının Fətah fraksiyasının üzvüdür. O, İsraillə münasibətlərin normallaşdırılmasına dair baxışları ilə tanınır. Fələstin Azadlıq Təşkilatı Əl-Şeyxi təşkilatın vitse-prezidenti vəzifəsində təsdiqləyib. Qeyd edək ki, 89 yaşlı Abbas 2004-cü ildə Yasir Ərəfatın ölümündən sonra Fələstin hökumətinə rəhbərlik edir.
Kanadanın Vancouver şəhərində faciə baş verib. Festival zamanı sürücü avtomobilini kütlənin üzərinə sürüb. Nəticədə bir uşaq olmaqla 9 nəfər həlak olub, 6 şəxs xəsarət alıb. 30 yaşlı sürücü hadisə yerində həbs olunub. Polis hadisənin terror aktı olmadığını, amma təhqiqat davam etdiyi üçün konkret nəticə çıxarılmadığını bildirib. Beynəlxalq Muğam Mərkəzində 9-cu Muğam Televiziya müsabiqəsinin ümumrespublika üzrə ikinci seçim turu keçirilir. Bu mərhələdə həm yeniyetmələr, həm də gənclər üçün finalçılar müəyyənləşir. İştirakçıların həyəcanı simalarından hiss olunurdu. Axı 9-cu Muğam Televiziya müsabiqəsində iştirak hüququ bu seçim turundan sonra müəyyənləşəcək. Qobustan rayonundan qoşuluram. Daha doğrusu Qobustan rayonunu təmsil edirəm. Şamaxı rayonundan qoşulmuşam. İştirak eləmişəm. Ümid eləyirəm ki, yaxşı olar. Yəni əsas bizim bəyənməyimiz deyil də, münsiflər heyətinin bəyənməyidir, razı qalmağıdır. Dəyərli sənətkarlarımızdır, onların verdiyi rəy. Artıq ikinci turdur. Hələ ifa etməmişəm. Təbii ki, ifa edəcəm. İnşallah ki, Növbəvizi gözləyirsiniz hazırda? bəli, növbəmi gözləyirəm. Yəqin ki, mən də daxil olacağam. Həyəcan təbii ki var. Sən biraz çalışsan, sən yaxşı oxuyasın. Müsabiqəyə artıq 3-cü dəfədir qatılıram. İki cəhdimdə yüksək nəticə əldə etmişəm. İnşallah bu cəhdimdə də yüksək nəticə arzu edirəm. Müxtəlif regionlarda keçirilən seçimlərdə iştirak edən və bu mərhələyə kimi gəlib çıxan iştirakçılarla yanaşı, muğam sənətinə yeni nəfəsləri seçən müsiflər də məsuliyyət baxımından həyəcanlı idi. Fərqli və maraqlı səslər var və deyim ki, bu dəfə Azərbaycanın demək olar ki, əksər bölgələrindən maraqlı səslər var və bizim üçün təbii ki, çətin olacaq axşama qədər. Biz onları çox səbirlə dinləyirik, çalışırıq ki, daha yaxşıların daha yaxşısını seçək. $20 illik yubiley münasibəti ilə daha fərqli, daha maraqlı ifalar, daha maraqlı səslər təqdim olunacaq. Mən düşünürəm ki, bugün doğrudan da efirə çıxarılmağa layiq olan bir 20-lik seçiləcək və biz bu uşaqlardan çox şey gözləyirik. İnşallah ki, ümidlərimizi doğruldarlar. Seçimlərdən sonra 20 nəfər gənc və 10 yeniyetmə müsabiqədə iştirak hüququ qazanacaq. 9-cu Muğam Televiziya müsabiqəsi mayın 13-də başlayacaq. Muğam müsabiqəsi Heydər Əliyev Fondunun dəstəyi, Mədəniyyət Nazirliyi və Azərbaycan Televiziyasının təşkilatçılığı ilə keçirilir. Röya Qarabağlı, Nuran Ələkbərli, AzTV Xəbər. Bir gəncin manifesti Dirilən Adam Füzulinin poetik xüsusiyyətləri gözün aydın kimi məşhur əsərlərin müəllifi, əməkdar elm xadimi pedaqoq Mircəlal Paşayevin anadan olmasından 117 il ötür. Azərbaycan nəslinin görkəmli nümayəndəsi Mircəlal Paşayev 1908-ci il aprelin 26-sında dünyaya göz açıb. Yazıcı alimin işıqlı xatirəsi ədibin Gəncədəki ev muzeyində anılıb. Mircəlal Paşayev 20-ci əsr Azərbaycan ədəbiyyatının, elminin və təhsilinin inkişafında misilsiz xidmətlər göstərib. Onun bədii və elmi yaradıcılığı bütün zamanlar üçün dəyərli, mövzuları həmişə aktualdır. Milli Aviasiya Akademiyasının təşkilatçılığı ilə ədibin Gəncədəki ev muzeyində keçirilən yaradıcılıq gecəsində bu barədə danışılıb, onun irsinin özündən sonra gələn nəsillərə də örnək olduğu bildirilib. Milli Aviasiya Akademiyasının birinci prorektoru Ədalət Səmədov qeyd edib ki, görkəmli yazıcı və alimin həyat və yaradıcılığı geniş şəkildə öyrənilir. Əsərləri çap olunaraq maraqla oxunur. Elm və Təhsil Nazirinin müavini Firidun Qurbanov deyib ki, Mircəlal Paşayevin Azərbaycan elm və təhsilinin inkişafında xüsusi rolu var. Onun yaradıcılığı orta və ali təhsil müəssisələrində sevə-sevə öyrənilir. Milli Elmlər Akademiyasının müxbir üzvü, Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanov çıxışında böyük alim Mircəlal Paşayevin yüksək insani keyfiyyətlərindən danışıb. Xalq şairi Nəriman Həsənzadə sevimli müəllimi haqqında xatirələrini bölüşüb.
İqtisad elmləri üzrə fəlsəfə doktoru Gülnarə Əhmədova bildirib ki, Mircəlal Paşayevin əziz xatirəsi qəlblərdə əbədi qalacaq. Sonda Milli Aviasiya Akademiyasının tələbələrinin hazırladıkları bədii kompozisiya nümayiş olunub. Xaliq Qurbanlı, Fuad Quliyev, Şahnun Qasımova, ASTV xəbər. Bugün 9-cu sinif şagirdləri buraxılış imtahanı verib. Dövlət İmtahan Mərkəzi tərəfindən təşkil olunan imtahanlarda 52 minə yaxın şagird iştirak edib. Səhər saat 11-də başlayan imtahan 3 saat davam edib. İmtahanın demək buraxılış rejimində heç bir qadağan olunmuş nə isə aşkar olunmayıb. İmtahan normal keçib, heç bir qanun pozuntusu olmadan. İmtahanın sualları rus dili və ingilis dilindən çox asan idi. Riyaziyyatdan da müəyyən qədər çətinliklər oldu, düzdür. Özüm çünki riyaziyyatdan zəifəm. Amma əslində əgər o riyaziyyatın da üstündə çox işləsəydim, məncə riyaziyyat da çox asandır. Bildiyim bütün sualları yazdım. İnşallah cavablar yaxşı çıxar. Yəni belə asandı yazmaq. Azərbaycan və Çin arasındakı siyasi və iqtisadi əlaqələr getdikcə möhkəmlənir. Onlar ölkəmizdə keçirilən tədbirlərdə iştirak edir, tarixi və mədəniyyətimizi kəşf edirlər. Bakı isə qonaqların diqqətini həm təmizliyi, həm də qonaqpərvərliyi ilə cəlb edir. Əməkdaşımız Bakıya gələn Çinli turistlərin təəssüratlarını öyrənib izləyək. Azərbaycan və Çin arasındakı dostluq münasibətləri artıq Bakı küçələrində də hiss olunur. Burada şəhərin mərkəzində hər gün onlarca Çinli turistlər rast gəlmək mümkündür. Çinli turistlərin ən çox maraq göstərdiyi məkanlardan biri isə içəri şəhərdir. Onlar burada həm tarixi abidələri ziyarət edir, həm də Azərbaycan mədəniyyəti ilə daha yaxından tanış olurlar. Çinli turistlər üçün Bakı mədəniyyət baxımından maraqlı, rahat və təhlükəsiz şəhərdir. Onlar insanları münasibətindən razı olduqlarını deyirlər. Dostlarımdan biri ötən il iş üçün bura gəlmişdi və mənə demişdi, ora çox gözəl yerdir, mütləq getməlisən. O Azərbaycanı tərifləyirdi, heç bir tərəddüd etmədən sadəcə bilet alıb gəldim. Bura həqiqətən möhtəşəm bir yerdir. Hər birimiz yerli sakinlər tərəfindən çox isti qarşılandıq. Ənənəvi Çin bayramını Azərbaycanda qeyd edənlər də var idi. I love Baku. 我爱 Baku. Traditional Chinese vacation. Ənənəvi Çin bayramı dövründə Bakıya səfər etdim. Azərbaycana vizasız gəldiyimiz üçün səyahət çox rahatdır. Bugün içəri şəhərdə gəzdim, həmçinin alov qüllələrinə qalxdım və atəşgahı gördüm. Sabah isə Şəkiyə gedəcəm. Bakıda Çin mətbəxi təqdim edən restoranların olması qonaqları sevindirir. Bakıda ilk dəfə oluram. Buradakı insanlar çox mehriban və gülərüzdür. Çində olarkən Azərbaycan haqda belə təəssüratlarım yox idi. Burada doğma yeməklərimizin olması mənə çox rahat hiss etdirdi. İnsanların istiqanlılığı gözəldir. Bizim kimi mehriban insanlardır. Bura gələndə gördüm ki, çox təmiz, təhlükəsiz bir yerdir. Ən əsası da doğma yeməklərimiz var və ona görə də özümüzü sərbəst hiss edirik. Bakıda qədim içəri şəhər var və eyni zamanda müasir tikililər mövcuddur. Şanxaydan gələn biri kimi deyə bilərəm ki, tarix və müasirliyi çox gözəl birləşdirmisiniz. Azərbaycan və Çin dostluğu uzun ömürlü olsun. Buranı sevdik. Təkcə turistlər yox, Çinli iş adamları da Bakını fəaliyyət üçün perspektivli şəhər kimi qiymətləndirir. Bura kosmik texnologiyalar konfransı üçün gəlmişik. Boş vaxtlarımızda isə şəhəri gəzib kəşf edirik. Azərbaycan çox maraqlı, möhtəşəm və zəngin mədəniyyətə sahib bir ölkədir. 7 il əvvəl də bura gəlmişdim. Bu dəfə sadəcə turizm üçün yox, həmkarlarımla tədbir üçün gəlmişik. Bu dəfəki təcrübəm əvvəlkindən çox fərqlidir. Böyük və müsbət dəyişikliklər gördüm. Azərbaycan Çindən olan sahibkarlar üçün investisiya baxımından cəlbedicidir. Azərbaycana işgüzar məqsədlə gəlmişik. Səfərimin əsas məqsədi bazarı araşdırmaq və dilerimizlə görüşməkdir. Hazırda məhsullarımızı Azərbaycan bazarında satırıq. Burada işləmək və əməkdaşlıq etmək üçün çox yaxşı imkanlar var. Beləliklə, qonaqlar Azərbaycandan yüksək təəssüratla ayrılırlar.
Mehin Hacıyeva, Fariz Şıxalizadə, Elvin Qəhrəmanov, ASTV xəbər. İrandan Azərbaycan istiqamətində sərhədi pozmağa cəhd göstərən 7 nəfərdən biri zərərsizləşdirilib, 3-ü saxlanılıb. Dövlət Sərhəd Xidmətinə verilən məlumata görə Lənkəran Sərhəd Dəstəsinin xidməti ərazisində naməlum şəxsin hərəkəti müşahidə edilib. Sərhəd naryadı tərəfindən dayan əmri verilib, havaya xəbərdarlıq atəşi açılıb. Sərhəd pozucuları əmrə tabe olmayıb, silahlı müqavimət göstəriblər. Onlardan biri hadisə yerində zərərsizləşdirilib, digər 3 nəfər isə geriyə qaçıb. Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə keçirilmiş əməliyyat nəticəsində Balakən rayon sakinləri 27 yaşlı Rəcəb İbrahimov, 35 yaşlı İsa İsayev və 43 yaşlı Kamran Uzunov saxlanılıb. Əraziyə baxış zamanı 52 kiloqrama yaxın narkotik vasitə və çox sayda psixotrop həb aşkarlanaraq götürülüb. Hadisə ilə bağlı İran sərhəd nümayəndələri ilə görüş keçirilib. Fakt üzrə Dövlət Sərhəd Xidməti və Hərbi Prokurorluq tərəfindən əməliyyat istintaq tədbirləri davam etdirilir. Şimşək çaxacaq, dolu düşəcək, çaylardan sel keçəcək. Bölgələrdə, Bakıda və Abşeronda isə bugün axşam və sabah qısa müddətli yağış yağacaq. Temperatur ötən günlərlə müqayisədə 5-8 dərəcə inəcək. Regionlarda yağışın leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Yağıntılarla bağlı çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi istisna olunmur. Ölkə ərazisində yağıntılı və küləkli hava şəraiti ilə bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Hələlik bizdən bu qədər hörmətli tamaşaçılar. ASTV xəbər izləməyə davam edin. Sağ olun, salamat qalın.